Salam, hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Sulpəpə qəsəbəsində belə bir gözəl 2 mərtəbəli özü üçün tikmiş, özünə məxsus olan bir ev çəkib göstərəcəm. Monolit betonlu, 3 sotdan çox olan həyətinin içində yerləşən 260 kvadrat evimizi təqdim edəcəm. Hörmətli izləyicilər, görürsüz, qaraj kimi qaraj da tikibdir. Həyətində ağacı da var. Giriş darvazəsi buradadır, hörmətli izləyicilər, geniş darvazəsi var. Evimiz məhsul 156, 155 Gözəl 9 nömrəli marşrut birbaşa şəhərdən evin yaxınlığından keçir. Onun təqdimini eləyim deyim biləsiz. Hörmətli izləcilər, evimiz çox geniş, böyük həyəti var. Gördüyünüz kimi, dediyim kimi qaraşı, pəncərləri öz həyətinə baxır. Həyətində ağacı var. Yəni çox gözəl evdir. Hündür bir yerdədir. Evimizin əlavə kalitli dəmər qapısı da var giriş həyətinə. Hələ ki həyətin təqdim edirəm sizə. Həyətində əlavə olaraq burada sanuzer də var. Evim bu yan bөрündə görürsüzmü? Çəkib sizə göstərəm. Bu bir tərəf bөрünü. Evin arxasına da keçmə yeri var, arxasında da əlavə yeri var. Pəncərlər özəyitinə baxır. Həyətində ağacı, meyvə ağacı var, hamsisi səriqəli vəziyyətdə. Yəni sırf özü üçün tikilmiş evdir. Sadəcə evi satırlar, ünvanı dəyişmək üçün satırlar. İnşallah xeyrinə, xeyirli bir şey üçün satırlar. Allah hamıya xeyir eləsin, alana da, satana da. Evimiz yerdən kürsüsü var. 67 daş kürçüdür, qalxırıq evimizə. Hörmətli izləyicilər, həyətini bir də buradan çəkimsə göstərim. Baxın, geniş həyəti var. 3 ya 3 sot yerdən çox həyəti var, böyük. Daxil oluq dəhlizinə. Dəhlizində burada görürsüz şkaf yığılıb, geniş dəhlizinə. Daxil olanda dəhlizinə. Hörmətli izləyicilər, böyük, geniş, böyük bir mətbəxi var. Evimizdə, evimizdə mətbəx mebeli qalacaq, kombi qızdırıcısıdır. Kombi qalacaq, yerdə qalan əşyalar götürüləcək. Gördünüz kimi geniş, böyük mətbəxdir, hörmətli izləcilər. Və buradan keçək evimizin ayrı-ayrılığında demək, sanuzerdir. Gördünüz kimi. Burada sanuzerdir. Və buradan aşağıda bir də yataq otağıdır. Demə, birinci mərtəbədə bir də nə yataq otağı, bir qonaq otağı, mətbəx, bir də sanuzeldir. Bu da ikinci mərtəbəyə qalxmaq üçün pilləkənləridir. Əlavə başlanıqda pilləkənin altına yığmaq olar. Evimiz 2 mərtəbə monolit betondur. Daxil oluq qonaq otağına. Geniş, böyük qonaq, qonaq otağı var, gördünüz kimi. Böyük, geniş qonaq otağıdır. Monolit beton dediyim kimi evdir, mərtəbə arası. Çox gözəl tikilişli evdir. Yəni sırf özü üçün tikib Hörmətli izləcilər, evimiz çox gözəl yerdə yerləşir ha. Yəni dem, təqdim edim deyim biləsiz. Qalxaqım ikinci mərtəbəyə. Baxın, pilləkənlərlə qalxdıqça rahat pilləkənlər var. Qalxdıqsa ikinci mərtəbəyə qalxanda burada solda bir yataq otağı. Gördünüz kimi pəncərənin qarşısında maneə yoxdur, işıqlıdır. Burada sağda ikinci yataq otağı, görürsüzmü? Pəncərəsi öz əyitinə baxır. Geniş, böyük kvadratdır. Hörmətli izləcilər. Burada solda sanuzerdir, böyük sanuzerdir istifadə etmirlər. Açığı birinci mərtəbə istifadə edirlər. Burada çox xoş kimi düzəldirlər. Burada iki qapı bağlıdır. Üzlü sayın mənə çəkib göstərə bilməyəcəm. Bəzi səbəblərə görə ya ortaqda yaşayan uşaqlar yoxdur evdə, bağlayıblar. Bu da e, demək 1, 2, 3-cü yataq otağı, 3, demək 1, 2, 3, 4, 5 yataq otağı yuxarıda, 1 yataq otağı, bir mətbəx, e, qonaq otağı da aşağıda. Demək 1 2 3 4 5 6 yataq otağı, bir qonaq otağına ibarətdir. Burdan da balkona çıxışı var. Baxın, geniş balkonu var, görürsüzmü? 6 də nə yataq otağı, 1 də nə qonaq otağı. Bun ibarət olan evimiz çox gözəl bir yerdə yerləşir, dediyim kimi və manzarası da var, hörmətli izləcilər. Bu da manzaradır. Baxın, beləklərlə qalmışıq 2-ci mərtəbə, burdan da manzarası var. Baxın, görürsüzmü? Burdan da manzarasına çıxışı var. Mansarda evin paltar asıqları ilə məravə əşyalar yığıblar gördünüz kimi. Üstü də betondur. Mərtəbə arası beton. 2-ci İkin, mərtəbənin üstü də betondur gördünüz kimi. Baxın betondur. Mansaradır bura. Hörmətli izləcilər, evimiz gözəl evdır. Əldən qoymayın. Xahiş edirəm kanalıma abunə olun. Belə bir ev düşmə bir variantda yoxdur belə bir ev. Deyim ki, beləsidir. Şəhərə də 5-10 dəqiqəlik yaxın məsafədədir. Şəhərə. Demək, hörmətli izləyicilər, evimiz çox gözəl bir yerdə, Sultapə qəsəbəsində yerləşir. Xırdalan, ə, necə deyim, Xırdalan dairəsinə yaxındır, şəhərə yaxındır. Belə bir ərazidədir. On sizə qeyd eləyim ki, metro Yeni Çəkilən metroya ərazisinə yaxın bir ərazidədir. Hətta 3 stansiya, e, demək olar 3 stansiyadan sonra yana metroya yaxınlaşmaq olar Xocə Səid metrosuna. Hörmətli izləcilər, evimiz çox gözəl yerdə yerləşir, özü üçün tikilib, mərtəbə arası beton, ikinci mərtəbənin yuxarıda üstü də beton, mansar, belə böyük kvadratda evimizi qaçırmayın. Xahiş edirəm. Özü də həyəti də genişdir. Kim istisə özü üçün ev deyir ki, özünə tikilmiş ev olsun. Baxın, bu da gəldi özü üçün tikilmiş ev. Belə bir gözəl evi əldən buraxmayın. Xahiş edirəm kanalıma abunə olun. Mənimlə belə evlər çox olacaq. İzləyin. Kimin lazımsa evin satmaq, mənim nömrəmlə əlaqə saxlasın, gələm çəkib tezliklə satmağına kömək edeyim. Evin bir də üç fasad görünüşünü çəkib sizə göstərərəm. Hal-hazırda gördünüz kimi, xahiş edirəm kanalıma abunə olun. Sağ olun.